Hər vaxtınız xeyir olsun müəllimlər. Hər birinizi salamlayıram. Mən Kurikulum təlimçisi Xalidə Bizadə. Bugün sizlər üçün 2026-cı ildə, yəni bu il metodika çərçivəsinə yeni əlavə olunan abstrakt təfəkkür haqqında məlumat verəcəm. Məlumat vermədən öncə dərslərimiz haqqında qısa xatırlatma edim. Dərslərimizə qoşularaq mövzuları çox sadə, anlaşılan formada nümunələr gətirməklə, çoxlu qəbul tipli testlər, sınaqlar işləməklə öyrənə bilərsiniz. İndi isə mövzumuza keçək. Mövzumuz deməli abstrakt təfəkkür adlanır. Abstrakt təfəkkür bu il təfəkkürün növlərinə əlavə olunub. Təfəkkürün növləri bilirdik ki, məntiqi, tənqidi və yaradıcı təfəkkürdən ibarət idi. Bu il isə abstrakt təfəkkür, analitik təfəkkür, sonra praktik təfəkkür və produktiv təfəkkür kimi yeni növləri də əlavə olunub. İndi bu gün sizə mən abstrakt təfəkkür haqqında məlumat verəcəm. Abstrakt təfəkkürə keçmədən öncə abstrakt sözün mənasına baxaq. Abstrakt nə deməkdir? Abstrakt mücərrəd düşünmə deməkdir. Yəni şagird mücərrəd anlayışları başa düşür, anlayır. Bu deməkdir. Abstrakt təfəkkürdə təhsildə vacib bacarıqlardandır. Çünki abstrakt təfəkkür olmasa şagird bir çox məlumatları əzbərləyə bilər, amma onların mənasını başa düşə bilməz. Yadınıza salım, biz Piaget'in zehni inkişaf nəzəriyyəsini keçəndə demişdik ki, formal mərhələdə 11-12 yaşında şagird artıq abstrakt düşünür. Yəni abstrakt düşünür nə deməkdir? Ədalətlilik, yaxşılıq, doğruluq, sonra pislik, nə bilim, bu kimi anlayışların mənasını artıq şagird anlayır, başa düşürsə, deməli o abstrakt düşünə bilir. İndi isə burada yadınızda qalsın ki, abstrakt təfəkkür şagirdin təhlil etmək, anlamaq, əlaqə qurmaq, nəticə çıxarmaq kimi bacarıqlarını da inkişaf etdirmiş olur. Müəllim bəs dərsdə abstrakt təfəkkürün inkişafına necə dəstək ola bilər? Bunun üçün burada misallar var. Baxın, konseptuallaşdırma tapşırığı verməklə, simvol və metaforalardan istifadə etməklə, ümumiləşdirmə bacarığını inkişaf etdirməklə. İlk öncə konseptuallaşdırma tapşırığının nə olduğuna baxaq. Konseptual, fikir verin, konseptual sözü var içində. Konseptual bilik nə idi? Şagird demək olar hər hansı bir anlayışı başa düşür, yəni onu öz sözləri ilə izah edir, nümunələr gətirirsə, deməli bu şagird konseptual biliyə malikdir. Burada da biz şagirdə elə bir anlayış haqqında əzbərçi məlumat yox, öz sözləri ilə izah etməsini istəyə bilərik. Buna misal olaraq da deyək ki, biz şagirdə deyirik ki, vaxt anlayışını bizim üçün izah elə. Amma saatdan istifadə etmə. Şagird deyə bilər ki, vaxt hadisələrin ardıcıl baş verməsidir və yaxud səhərdən axşama qədər olan keçən müddət vaxtı, bunu bu kimi izahları ilə bizə bildirirsə, deməli o abstrakt düşünə bilir. Və yaxud da ədalət, azadlıq, müstəqillik, nə bilim, dostluq, bu kimi anlayışları bizim üçün izah edə bilirsə, deməli o abstrakt düşünə bilir. Sonra simvol və metaforalar, bunlar nə deməkdir? Yəni abstrakt fikirləri simvol və metaforalardan, yəni bənzətmə vasitələri ilə ifadə etmə bacarığıdır. Simvol nədir? Simvol söz özündən başqa bir anlayışı göstərir. Misal üçün deyək ki, ağ göyərçin sülhü bildirir. Yəni ağ göyərçin sülhün simvoludur. Və yaxud qızıl gül sevgini bildirir. Qızıl gül sevginin simvoludur. Və yaxud deyək ki, qara rəng kədəri bildirir. Bunlar artıq simvola nümunədir. Sonra metaforalara, yəni bənzətmələrə nümunə olaraq, bənzətmə ilə adından da göründüyü kimi nəyisə bənzətmək. Misal üçün deyirik ki, müəllim işıqdır. Müəllimi işığa bənzədirik. Niyə deyirik işıqdır? Çünki şagirdə yol göstərir. Şagirdin həyatına işıq saçır. Ona görə bu kimi bənzətmələr olur. Şagird bunları başa düşürsə, deməli